Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti barəsində inzibati qaydada protokol tərtib edilib. Azal barəsində inzibati xətalar məcəlləsinin mallar və nəqliyyat vasitələri gətirilərkən və ya aparılarkən müvafiq icra hakimiyyəti orqanına məlumatın verilməməsi və ya təhrif olunmuş məlumatın verilməsi yaxud əvvəlcədən qısa idxal bəyannaməsinin verilməməsi maddəsi ilə inzibati protokol tərtib edilib və baxılması üçün Nəsimi rayon məhkəməsinə göndərilib. Məhkəməyə Babək Pənahov sədirlik edəcək. Sözü gedən xətaya görə vəzifəli şəxslər 1000, hüquqi şəxslər isə 1500 manat cərimə ediləcək. İqtisadçı ekspert Natiq Cəfərli Azalda aparılan yoxlamalara münasibət bildirərək deyib ki, Azal dövlətdən ən çox dotasiya alan şirkətdir, lakin buna baxmayaraq zərərlə işləyir. O deyib ki, Deloitte Audit şirkətinin Azalda apardığı yoxlamaları nəticələrinə görə Azalın məcmu zərəri 2018-ci ildə 151 milyon 320 min manat, 2019-cu ildə 78 milyon 770 min manat, 2020-ci ildə isə 76 milyon 415 min manat olub. 2019-2021-ci illər ərzində isə şirkət büdcədən ümumilikdə 215 milyon manat dotasiya alıb. İqtisadçı deyib ki, Azal xarici şirkətlərin birbaşa ölkəyə daxil olmasına mani olur. Regionda ən baha qiymətə bilet satır. Yerüstü xidmətləri bahadır, büdcədən dotasiya almaqla yanaşı, təyyarələri də büdcə hesabına alır, amma ziyanla, zərərlə işləyir. İqtisadçı haqlı olaraq bildirib ki, hamının Azaldan şikayət etməsinə baxmayaraq heç nə dəyişmir. Hətta Avropa Birliyi ilə yeni əməkdaşlıq sazişinin imzalanmasının uzanmasının da əsas səbəbkarı məhz Azaldı. Çünki bazarı əlindən buraxmaq istəmir. Hesablama Palatasının Bakı Nəqliyyat Agentliyinin 01.10.2019-cu il tarixindən 01.01.2021-ci il tarixinə dək olan dövrdə maliyyə fəaliyyətinə dair dövlət maliyyətinə nəzarət tədbirləri zamanı bəzi pozuntular üzə çıxıb. Belə ki, bu qurum tərəfindən istifadə olunmuş 204 milyon manat məbləğində vəsaiti əhatə edib. 2020-ci il üzrə dövlət sifarişinin maliyyələşdirilməsi müqabilində bir sıra gözlənilən nəticələrin ilin sonuna dək əldə olunması təmin edilməmiş, dövlət sifarişlərinin dövlət büdcəsinin vəsaitləri hesabına ödənilməsi, həmçinin müəyyənləşdirilməsi zamanı agentliyin qeyri-büdcə mənbələrindən daxil olma potensialı səfərbər olunmayıb. Qeyri-büdcə gəlirlərinin mənbələri kimi 6,4 milyon manat məbləğində cərimələr təmin edilməyib. Eləcə də müntəzəm marşrutlardakı avtobusların texniki, istismar, təhlükəsizlik və ekoloji tələblərə uyğunluğu yoxlanılmayıb və 0,5 milyon manat rüblük xidmət haqları yığılmayıb. Bu da dövlət büdcəsindən maliyyələşmələrə qənaətləri təmin etməyib. 2020-ci ilin dövlət büdcəsinin investisiya xərclərindən yeni avtobusların alınması üçün agentliyə köçürülmüş 110 milyon manat məbləğini vəsaitin il ərzində yalnız 67,9% istifadə olunub. Dövlət büdcəsinin investisiya xərcləri hesabına agentlik tərəfindən ümumilikdə 165 milyon 836 min 900 manata 415 ədəd avtobusun alınması, əməliyyatların başa çatması və həmin avtobuslarda ilkin dəyəri 159 milyon 211 min 100 manat olan 394 ədədin qanunvericiliyə uyğun razılaşdırılmaqla əvəzsiz olaraq Bakı Bas MMC-nin istifadəsinə verilməsi şəraitində investisiya qoyuluşunu aidiyyəti üzrə nizamnamə kapitalının artırılmasına yönəlməsi üçün müvafiq tədbirlər həyata keçirilməyib. Hesablama Palatası bildirib ki, Bakı Nəqliyyat Agentliyi tərəfindən başa çatmış investisiya layihələri üzrə dövlət büdcəsinin investisiya xərclərindən real tələbatdan artıq maliyyələşdirilmiş 735,1 milyon manat məbləğində vəsaitin dövlət büdcəsinə qaytarılması təmin edilməyib. Azərbaycan əsilli Rusiyalı iş adamı Vahid Ələkbərov Lukoilin direktorlar şurasının və şirkətin rəhbəri vəzifəsini tərk edib. Məlumatı Lukoil paylaşıb.
Azərbaycanın əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komitəsinin yaydığı məlumata görə, Fərrux yüksəkliyində tapılmış meyit qalıqlarının ekspertizası onların azərbaycanlılara aid olduğunu sübut edir. Qurumun yaydığı məlumatda deyilir ki, cari ilin mart ayının sonunda Xocalı rayonu ərazisindəki Fərrux yüksəkliyində qazıntı zamanı bir neçə insana aid naməlum meyit qalıqları aşkar edilib. Mütəxəssislər tərəfindən aparılan ekspertizalar nəticəsində Fərrux yüksəkliyində tapılmış məzarların üzərində hər hansı qəbr üstü abidə və ya tanınma lövhəsinin olmadığı, eyni zamanda bu qalıqların antropoloji xüsusiyyətlərinə görə Azərbaycan türklərinin daxil olduğu Avropoid irqinin Kaspi yarım tipinə aid olması müəyyənləşib. Məlumata görə Erməni tərəfinin iddiasının ziddinə olaraq meyitlər xristiyan ənənəsi ilə, xüsusən də erməni adətlərinə uyğun tabutda və ya geyimdə dəfn edilməmiş, müvafiq sıralama və istiqamət üzrə deyil, xaotik şəkildə basdırılıb. Meyit qalıqlarının üzərində zorakılıq əlamətlərinin və küt alətlərlə endirilmiş zərbə izlərinin aşkar edilməsi, həmçinin məzarlıqdan çoxsaylı gilizlərin tapılması onların 1-ci Qarabağ müharibəsində qətlə yetirilmiş Azərbaycan vətəndaşı larına aid olduğunu sübut edir. Kütləvi məzarlığın yaşayış məntəqələrindən 10-15 kilometr kənarda və yüksək dağlıq ərazidə yerləşməsi də həmin məkanın ənənəvi məzarlıq olmadığı qənaətinə gəlməyə əsas verir deyə dövlət qurumunun yaydığı rəsmi açıqlamada bildirilir. Rusiya Müdafiə Naziri Sergey Şoygu bugün Prezident Vladimir Putinə məruzə edib. O, məruzəsində artıq uzun müddətdir ki, mühasirədə saxladıqları Mariupol şəhərinin Rus ordusu tərəfindən işğal olduğunu deyib. Şoygu prezidentə bildirib ki, Mariupolun mühasirəsi zamanı orada Ukrayna ordusu və əcnəbi muzların sayı 8100 nəfər olub. Şəhərin işğalı zamanı onlardan 4000-i öldürülüb, 1478 nəfəri təslim olub. Azovstalda isə 2000-dən çox hərbiçi mühasirədə qalıb. Bu arada Vladimir Putin Mariupoldakı Azovstal sənaye zavoduna hücumu dayandırmaq əmri verib. Putin Şoyguya tapşırıb ki, o sənaye zavodunu elə bağlayın ki, milçək də uça bilməsin. Предлагаемый штурм промышленной зоны считаю нецелесообразным. Приказываю отменить. Это тот случай, когда мы должны думать, то есть мы всегда должны думать, но в данном случае тем более, о сохранении жизни и здоровья наших солдат и офицеров. Bugün Rusiyanın İvanovo vilayətinin Knyajna şəhərindəki Dmitrievskil kimya zavodunda baş verən yağından sonra Tver şəhərində Aerokosmik Müdafiə Qoşunlarının Mərkəzi Elmi Tədqiqat İnstitutunun binasında da yanğın baş verib. Məlumatlara görə yanğın nəticəsində 2 nəfər ölüb, 30 nəfər yaralanıb. Hadisənin isə elektrik şəbəkəsinin qəzalı vəziyyətdə olması səbəbindən baş verdiyi ehtimal edilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.